Hörmətli tamaşaçılar, Azərbaycanda keçirilən seçkiyə beynəlxalq miqyasda maraq var. Beynəlxalq müşahidəçilərin əksəriyyəti seçkilər üzrə böyük təcrübəyə malikdir. Onlar eyni zamanda işğaldan azad edilən ərazilərdə prosesi izləyir. Qeyd edək ki, azad torpaqlarda 54 seçki məntəqəsi yaradılıb. I have observed some polling station in Sushu. Səhər saatları idi. Şuşada vətəndaşlar həqiqətən də səs vermədə iştirakiya can atırdı. Və səhər bu qədər şəxsin səs verməyə gəlməsi məni yaxşı mənada təəccübləndirdi. Səs verdikdən sonra bir neçə seçici ilə danışdım. Onlar bildirdi ki, həqiqətən özlərini azad hiss edirlər və 33 il sonra burada səs vermək onlar üçün şərəfdir. Ümumən müşahidələrimə gəldikdə isə mən təəccüblü heç bir hal ilə qarşılaşmamışam. Çox şadam ki, səfirlik məni bura dəvət edib. Biz açılışda iştirak etdik. Seçicilərin öz hüquqlarını müdafiə etdiklərinin şahidi olduq. İnsanlar xoş əhval-ruhiyyə ilə gəlib öz namizədlərinə səs verirdilər. Mən 2003 yılından bəri Azərbaycanda seçimlərə gözləmci olaraq geliyorum. Həm millətvəkili olaraq gəldim, həm bir sivil toplum örgütünün təmsilcisi olaraq gəldim. Baxınız, bunu samimiyyətlə söylüyorum. Dünyanın ən modern, ən gelişmiş teknikləri kullanılarak bir seçim Azərbaycan geçiriyor. Hər şey çox nizamlı və Azərbaycanın demokratik təcrübəsi çox önəmli seçimlər konusunda. Hər şey qayət açıq və kamuoyunun önündə. Mən prezident seçkilərində də müşahidəçi kimi iştirak etmişəm və insanların fəal iştirakını müşahidə edirəm. Seçki prosesi şəffaf və demokratik şəkildə təşkil olunub. Mən bundan öncə getdiyim seçki məntəqələrində də seçicilərin fəallığını müşahidə etmişəm və bu çox təqdirə layiq aldı. Bir şey də əlavə etmək istərdim ki, bu səhər seçki məntəqələrinin birində məhz şəffaflığa nəzarət üçün barmaqlara tətbiq olunan mürəkkəbdən mən də xahiş etdim ki, barmaqlarıma tətbiq etsinlər və digər seçki məntəqələrində bunu yoxladım və həqiqətə uyğun olduğunun, real olduğunun şahid oldum. Mən artıq bir neçə seçki məntəqəsində olmuşam. Çox şəffaf və sakit şəkildə keçən seçki prosesinə şahidliyə edirəm. Mən müşahidə edirəm ki, insanlar seçkidə fəallıq nümayiş etdirir və burada söhbət hər yaş kateqoriyasından olan vətəndaşlardan gedir. Və mən görürəm ki, xüsusilə gənclər öz konstitusiyadan irəli gələn haqlarından aktiv şəkildə istifadə edirlər.